Salam, hər vaxtınız xeyir olsun. Günas TV-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə iyunun 30-u Hicri Şəmsi təqvimi ilə tir ayının 9-unu olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Türkiyə vətəndaşı Urma həbsxanasına qaytarıldı. Erdoğan İran prezidenti ilə telefonla danışdı. İranda yol qəzaları ilə bağlı dəhşətli statistika bir gündə 53 nəfər ölür. Ukrayna bəzi yaşayış məntəqələrini azad etdi. Fransada etirazlar zamanı 667 nəfər saxlanıldı. İndi isə daha ətraflı. Bir neçə gün öncə yenidən dindirilmək üçün Etalatın Çaldıran şəhərindəki bölməsinə aparılan Türkiyə vətəndaşı Hatəm Özdəmir yenidən Urmu həbsxanasına geri qaytarılıb. Hatəm Özdəmir İranda edama məhkum edilib. Bu barədə İnsan Haqları Təşkilatları məlumat yayıb. Məlumatda Özdəmirin 2 gün müddətində Təhlükəsizlik və Kəşfiyyat Nazirliyinin Çaldıran şəhərindəki bölməsində sorğu-sual edildiyi qeyd olunub. Qeyd edək ki, İnqilab Məhkəməsinin 1-ci bölməsinin Hatəm Özdəmirə qarşı İslam quruluşuna qarşı silahlı üsyan ittihamı ilə çıxardığı edam hökmü 2022-ci il martın 15-də ona bildirilib. 2019-cu ilin yayın əvvəllərində Makı şəhərində saxlanılan Hatəm Özdəmir Urmu şəhərinin Təhlükəsizlik İdarəsinin təcridxanasına aparılıb və orada dindirildikdən sonra Urmu zindanına köçürülüb. Türkiyə vətəndaşının hansı qrupa bağlı olduğu və törətdiyi cinayət əməli ilə bağlı açıqlama verilmir. İranın Kürd müxalif qruplaşmalarının məhkum barədə yaydıqları məlumatlardan onun Türkiyə Kürdlərindən olduğu və PKK Pejak silahlı təşkilatlarına üzv olduğu ehtimal edilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan və İran Prezidenti İbrahim Reisi arasında telefon danışığı olub. Söhbət zamanı Erdoğan və Reisi Qurban Bayramı münasibətilə bir-birini təbrik edib. Dövlət başçıları həmçinin iki tərəfli əlaqələri və regionda baş verən hadisələri müzakirə ediblər. İranın Daxili İşlər Naziri Əhməd Vəhidi ölkənin şərq sərhədlərində sabitliyin bərqərar olduğunu iddia edib və hazırda Talibanla heç bir problem olmadığını qeyd edib. Ölkənin şərq sərhədlərində sabitlik bərqərar olub. Əfqanistanla ortaq sərhəddə vəziyyət sakitdir və hazırda Talibanla heç bir problemimiz yoxdur. Biz müntəzəm olaraq danışırıq. Ümid edirik ki, əfqanlar sərhəd idarəçiliyi və sərhəd mühafizəsinin bütün qayda və prinsiplərinə daha çox diqqət yetirəcəklər və bir daha belə halların şahidi olmayacaq deyə Daxili İşlər Nazirliyinin başçısı bildirib. Qeyd edək ki, 2021-ci ilin avqustunda Taliban qruplaşmasının Əfqanistanda hökuməti ələ almasından sonra bu qruplaşmanın qüvvələri ilə Pakistan və İranın sərhəd qoşunları arasında silahlı toqquşmalar olub. Sonuncu dəfə 27 may 2023-cü ildə Nimruz sərhədində Taliban və İran sərhəd qüvvələri toqquşub, 2 İran əsgəri və 1 Taliban üzvü həyatını itirib. Tərəflər bir-birini münaqişənin başlamasında ittiham etsə də, danışıqlar nəticəsində gərginliyə son qoyulub. Taliban və İran arasında sərhəd münaqişələri ilə yanaşı, hər iki tərəf Hilməndin su hüququ ilə bağlı gərginlik içərisindədir. Taliban administrasiyası bölgədəki quraqlıq səbəbindən Hilmənd çayındakı bəndlərin suyunun səviyyəsinin azaldığını və nəticədə suyun İrana çatmadığını bildirir. Tehran isə israr edir ki, Hilmənd çayının su səviyyəsinin qiymətləndirilməsi və vəziyyətin yerində öyrənilməsi üçün İranın texniki nümayəndə heyəti Əfqanistana getməlidir. Taliban buna qarşı çıxır. İsveçdə Quranın yandırılmasına cavab olaraq bu ölkənin Tehrandakı səfirliyinin müvəqqəti işlər vəkili İran Xarici İşlər Nazirliyinə çağırılıb. İran Xarici İşlər Nazirliyinin mətbuat xidmətinə verilən məlumata görə İsveç səfiri Tehranda olmadığı üçün səfirliyin müvəqqəti işlər vəkili İran Xarici İşlər Nazirliyinə çağırılıb. Xarici İşlər Nazirliyinin Qərbi Avropa üzrə baş direktoru Məcid Nili Əhmədabadi İsveç səfirliyinin müvəqqəti işlər vəkilinə Quranın İsveçdə yandırılmasına görə etirazını bildirib. Davam edirik. İranda son bir il ərzində yol qəzaları nəticəsində ölən və xəsarət alanların statistikası açıqlanıb. Məlumata görə, son bir ildə 19.237 nəfər həyatını itirib, bu isə hər günə ortalama 53 nəfərin ölməsi deməkdir. Bununla yanaşı eyni müddətdə yol qəzaları nəticəsində günə 1000 nəfər olmaqla ümumilikdə 369.279 nəfər yaralanıb. Öncəki ilə müqayisədə ölüm sayı 13.4, yaralı sayı isə 14.2% artıb. Qeyd edək ki, İran Asiyada yol qəzalarında ölənlərin sayına görə 7-ci yerdədir. Normal yollara malik olan ölkələrlə müqayisədə İranda yol qəzalarının sayı 10 dəfə daha çoxdur. Baş verən qəzalarda milli avtomobillərin bir neçə parçaya bölünməsi, avtomobilin özü-özünə alışaraq yanması bir sıra rəsmiləri də buna etiraz etməyə məcbur edib. İranda milli avtomobillərə xalq arasında ölüm arabaları adı verilib.
Elə yer gəlmişkən qeyd edək ki, sosial şəbəkələrdə keyfiyyətsiz İran avtomobilləri ilə bağlı video paylaşılıb. Şərhlərdə isə qeyd olunub ki, avtomobil qəzalarında ölüm hallarının artması İran maşınlarının keyfiyyətsizliyi ilə bağlıdır. Videoda İran Kodronun və Peugeot Pars markalı avtomobilin korpusu bir istifadəçi tərəfindən yoxlanılır. Sosial şəbəkə istifadəçiləri avtomobili ölüm arabası və kağızdan avtomobil adlandırıblar. Şərhlərdə qeyd olunur ki, avtomobil qəzalarında ölüm hallarının artması İran maşınlarının keyfiyyətsizliyi ilə bağlıdır. Bildirilib ki, avtomobil istehsal edən İranın qabaqçıl zavodları dünya standartlarına əməl etmir. Videoda bu avtomobilin nə qədər dözümsüz olduğu və ilkin standartlar əsasında istehsal edilmədiyi müşahidə olunur. Qəribədir ki, İran avtomobilləri keyfiyyətsiz olsa da, onların zavod qiyməti artırılıb. Xatırladaq ki, sahə üzrə İranlı ekspert Behzad Rəncbər bir müddət öncə İranda istehsal olunan avtomobillərin keyfiyyətsiz olduğunu bildirmişdi. İranın Ali Milli Təhlükəsizlik Şurası qadınların futbol maçlarının oynanıldığı stadionlara girişinə icazə verib. Bu barədə İranın Futbol Federasiyasının prezidenti Mehdi Tac açıqlama verib. Qadınların stadionlara girişini görəcəyik. Onların azarkeş kimi stadionlara daxil olmasının forması işçi qrupu tərəfindən müəyyənləşdirilir. Daxili İşlər Nazirliyi, İdman və Gənclər Nazirliyi, Futbol Federasiyası və iki ittihad bununla bağlı plan hazırlayırlar deyə federasiyanın rəhbəri bildirib. Qeyd edək ki, İranın Ali Milli Təhlükəsizlik Şurası 1978-ci ildə təsis olunub. Şura ölkənin xarici siyasət, müdafiə və təhlükəsizlik məsələləri barədə qərarların verilməsi üzrə ən önəmli qurumdur. Qurumun tərkibi İranın yüksək vəzifəli siyasi, hərbi və təhlükəsizlik rəsmlərindən ibarətdir. Günas TV-yə baxırsınız. Baş narkotiklərlə mübarizə idarəsi son 10 gündə İrandan qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilən qara bazarda dəyəri 13 milyon manat olan 243 kiloqram narkotik vasitəni qanunsuz dövriyyədən çıxarıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları son 10 gündə İrandan qaçaqmalçılıq yolu ilə ölkəyə narkotik vasitələri göndərən mütəşəkkil dəstənin Azərbaycandakı üzvlərinə, eləcə də daxildə narkotiklərin satışını təşkil edən şəxslərə qarşı Bakı, Sumqayıt, Lənkəran şəhərləri, Abşeron, Beyləqan rayonları, eləcə də digər bölgələrdə həyata keçirdikləri əməliyyatlar zamanı daha 31 nəfər saxlanılıb. Qanunsuz dövriyyədən qara bazarda dəyəri 13 milyon manat olan 243 kiloqram narkotik vasitə, heroin, tiryək, şiş, marihuana, psixotrop maddə, metamfetamin, eləcə də 5300 ədəd metadon həbi çıxarılıb. Narkotik tərkibli çətənə bitkilərinin kultivasiyası ilə məşğul olan və qanunsuz olaraq odlu silah əldə edib saxlayan şəxslərə qarşı keçirilən əməliyyatlar zamanı isə 183 ədəd çətənə kolu, 2 ədəd odlu silah, 17 patron və 1 ədəd əl qumbarası aşkar edilib. Bu sahədə Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının Sabunçu, eləcə də Abşeron rayonunda həyata keçirdikləri sonuncu əməliyyatlar zamanı paytaxt sakinləri Əşrəf Ağa, Əlizadə və Azad Əmirov saxlanılıblar. Onlardan ümumilikdə 42 kg, o cümlədən 19 kg heroin, 13 kg marihuana, 10 kg psixotrop maddə olan metamfetamin aşkarlanıb. Habelə qeyd olunan dövr ərzində Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin Qərb bölgəsində regional şöbəsi və Dövlət Sərhəd Xidməti əməkdaşlarının birgə keçirdikləri əməliyyat tədbiri nəticəsində Beyləqan rayonu ərazisində saxlanılan Bakı şəhər sakini Qorxmaz Hüseynovdan 102 kg narkotik vasitə, o cümlədən 97 kg marihuana, 5 kg heroin, 1200 ədəd metadon həbi və 1 ədəd bank kartı aşkar olunaraq götürülüb. Baş Narkotiklərlə Mübarizə İdarəsinin Cənub bölgəsində regional şöbənin əməkdaşları tərəfindən Lənkəran şəhərində keçirilən əməliyyat zamanı isə İrandan qanunsuz yollarla göndərilən narkotiklərin əsas tədarükçülərindən biri olan əvvəllər məhkum olunmuş Qədir Cəfərov saxlanılıb. Onun üzərindən və idarə etdiyi avtomobildən 54 kg narkotik vasitə, o cümlədən 11 kg heroin, tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş 41 kg marihuana, 2 kg həşiş qətranı və 3000 ədəd metadon həbi aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Buraxılışımız davam edir. Laçının ən ucqar kəndlərinin elektrik şəbəkəsi yenilənir. Belə ki, Azərişıq Açıq Səhmdar Cəmiyyəti Laçın şəhərində məskunlaşan vətəndaşları fasiləsiz dayanıqlı elektrik enerjisi ilə təmin edir.
Laçının mərkəzində yerləşən evlər dövlət əhəmiyyətli obyektlərə yeni yeraltı 0,4 kilovoltluq xətlər çəkilib. Həmçinin Laçın rayon ərazisində olan bütün 35 və 0,4 kilovoltluq xətlər də yeraltı xətlərlə əvəz olunur. Bildirilir ki, ümumilikdə rayon mərkəzi ilə yanaşı ən ucqar kəndlərdə belə elektrik şəbəkəsi tamamilə yenilənir. Hazırda Minkənd 6-cı rayon adlanan ərazi və Ağbulaq istiqamətində 40 kilometr uzunluğunda yeni elektrik xəttinin çəkilişi davam etdirilir. Şəlvə dərəsi və Kilsəli dağ istiqamətində xətlər çəkilib. 110, 35, 10 kilovoltluq Laçın yarım stansiyasından 35 kilovoltluq yeraltı dairəvi xətt çəkilir ki, bunun sayəsində Laçının istənilən ərazisinə elektrik enerjisi vermək mümkün olacaq. Həmçinin Laçınla Kəlbəcər rayonlarının elektrik şəbəkələrini birləşdirən dairəvi elektrik təchizat sxeminin yaradılması üzrə işlər də davam etdirilir. Davam edirik. Bu ilin aprel ayında Azərbaycan Türkiyəyə 893,136 milyon kubmetr təbii qaz ixrac edib. Bu barədə Türkiyənin enerji bazarını tənzimləmə qurumunun hesabatında qeyd olunub. Məlumata görə, bu 2022-ci ilin aprel ayı ilə müqayisədə 21,73% çoxdur. Bununla da aprel ayında Azərbaycan Türkiyəyə təbii qaz ixrac edən ikinci ölkə olub. Türkiyənin ümumilikdə idxal etdiyi təbii qazın 22,43% Azərbaycanın payına düşüb. Xatırladaq ki, ötən ilin aprel ayında Türkiyə Azərbaycandan 733,92 milyon kubmetr təbii qaz idxal edib. Bu ilin yanvar-aprel aylarında Azərbaycandan Türkiyəyə ümumilikdə 3,513,75 milyon kubmetr təbii qaz ixrac edilib. Bu 2022-ci ilin ilk 4 ayı ilə müqayisədə 15,6% çoxdur. Ümumilikdə isə aprel ayında Türkiyə 3,982,20 milyon kubmetr həcmində təbii qaz idxal edib ki, bu da 2022-ci ilin eyni ayının göstəricisi ilə müqayisədə 2,1% azdır. Apreldə Rusiya Türkiyəyə qaz ixracına görə lider olub. İlin 4-cü ayında Rusiyadan Türkiyəyə 1,722,44 milyon kubmetr təbii qaz ixrac olunub. Bu 2022-ci ilin aprel ayı ilə müqayisədə 8,49% azdır. Apreldə 3-cü yerdə İran qərarlaşıb. Bu ölkə apreldə Türkiyəyə 866,89 milyon kubmetr qaz nəql edib. Bu isə 2022-ci ilin aprel ayı ilə müqayisədə 3,52% çoxdur. Qeyd edək ki, Türkiyəyə Azərbaycanın Şahdəniz yatağından hasil edilən təbii qaz nəql edilir. Təbii qaz həcmləri Cənubi Qafqaz boru kəməri və Trans-Anadolu təbii qaz kəməri vasitəsilə Türkiyə bazarına çatdırılır. Bakı-Tiblis-Ərzurum kəməri ilə ilk qaz Türkiyə bazarına 2007-ci ildə daxil olub. TANAF vasitəsilə Türkiyəyə kommersiya qazının nəqlinə isə 2018-ci ilin iyunun 30-unda başlanılıb. Dünya gündəminə nəzər salaq, 2020-ci ildə Sepahın vurduğu Ukrayna sərnişin təyyarəsi barədə açılmış iş Haqa məhkəməsinə göndərilir. Xatırladaq ki, sözü gedən təyyarə 8 yanvar 2020-ci ildə İmam Xameyni adına havalimanından qalxandan bir neçə dəqiqə sonra Tehran səmasında Sepah tərəfindən 2 raketlə vurulub və nəticədə 176 sərnişin və uçuş heyəti həlak olub. Kanada, İsveç, Britaniya və Ukraynadan ibarət Beynəlxalq Koordinasiya və Reaksiya Qrupu iyunun 8-də işin Beynəlxalq Ədalət Məhkəməsinə göndərəcəyini açıqlayıb. Bununla əlaqədar yayılan bəyanatda deyilir. PS-752 reysi qurbanları üzrə Beynəlxalq Koordinasiya və Reaksiya Qrupu üzvləri Kanada, İsveç, Britaniya və Ukraynanı təmsil edir. Qeyd edirik ki, İran qrupla məhkəmə baxışı barədə heç bir razılaşma etmədiyinə görə müvafiq konvensiyanın 14-cü maddəsinə əsasən sərnişin daşıma təyyarələrinin təhlükəsizliyinə qarşı qanunsuz hərəkətlərə baxılması mümkün olmayıb. Koordinasiya qrupu bəyan edib ki, işi Beynəlxalq Ədalət Məhkəməsinə göndərməklə İranın qanunlara zidd olaraq vurduğu təyyarəyə görə məsuliyyət daşıyacağına əmin olmaq istəyir. Ukrayna ordusu Luqansk vilayətində bəzi yaşayış məntəqələrini Rusiyanın işğalından azad edib. Qeyd edək ki, Luqansk 2014-cü ildən Rusiyanın dəstəklədiyi separatçı qüvvələrin nəzarət altındadır. Ukrayna Daxili İşlər Nazirliyinə istinadən xəbər verilir ki, 18 saatdan çox davam edən döyüşlərin nəticəsində Ukrayna ordusu yeni ərazilərdə möhkəmlənib. Xatırladaq ki, iyunun 25-də Ukraynanın Britaniya istehsalı Storm Shadow raketləri ilə Luqanska zərbələr endirib. Qeyd edək ki, Luqansk 2014-cü ildən Rusiyanın dəstəklədiyi separatçı qüvvələrin nəzarət altındadır. Buradakı separatçı rejim Donbas müharibəsinin nəticəsində yaranıb. Rusiya ordusu tədricən Zaporojye Atom Elektrik Stansiyasını tərk edir. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb.
Bildirilib ki, obyekti idarə edən Rosatom şirkətinin 3 əməkdaşı artıq ərazidən çıxıb. Rosatomla müqavilə bağlayan Ukraynalı işçilərə də təxliyə tövsiyə olunub. Onlar iyulun 5-nədək ərazini tərk etməlidirlər. Qeyd olunub ki, ərazidə hərbi patrulların da sayı getdikcə azalır. Stansiyadakı heyətə tapşırılıb ki, istənilən fövqəladə hadisə ilə bağlı Ukrayna tərəfi günahlandırılsın. Xatırladaq ki, Rusiya Zaporojye Atom Elektrik Stansiyasını 2022-ci il martın 4-də işğal edib. Bu il iyunun 22-sində Ukrayna prezidenti Vladimir Zelenski qeyd etmişdi ki, qarşı tərəf sözü gedən obyektdə terror aktı törətməyə hazırlaşır. Fransada yeniyetmənin polis tərəfindən öldürülməsindən sonra ölkənin müxtəlif bölgələrində başlayan etirazlar zamanı saxlananların sayı 650 nəfəri ötüb. Bu barədə ölkənin Daxili İşlər Naziri Gerald Darmanin Twitter səhifəsində yazıb. İxtişaşların sərt şəkildə yatırılması ilə bağlı göstərişlərimə uyğun olaraq polis və jandarmalar 667 nəfəri saxlayıblar, deyə o bildirib. Qeyd edək ki, iyunun 27-sində Fransanın Nanter şəhərində polis tərəfindən Əlcəzair əsilli Nail adlı 17 yaşlı yeniyetmə qətlə yetirilib. Hadisənin sosial mediada yayımlanan görüntülərinə əsasən yeniyetmə polis zorakılığının qurbanı olub. Yayılan videoda polisin indi başından vuracağım ifadəsi də aydın eşidilir. Hadisədən sonra Parisin qərbində yeniyetmənin öldürüldüyü Nanterdə və ölkənin bir sıra şəhərlərində polis zorakılığına qarşı etiraz eyləmləri keçirilib. Yeniyetməni güllələməkdə təqsirli bilinən polis əməkdaşı saxlanılıb. Bu, 2023-cü ildə Fransada yol polisi tərəfindən öldürülən ikinci şəxsdir. Hadisənin irqi zəmində baş verdiyi istisna edilmir. Ötən il isə eyni hadisə səbəbindən 13 nəfər öldürülüb. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Türkiyə vətəndaşı Urmu həbsxanasına qaytarıldı. Erdoğan İran prezidenti ilə telefonla danışdı. İranda yol qəzaları ilə bağlı dəhşətli statistika bir gündə 53 nəfər ölür. Ukrayna bəzi yaşayış məntəqələrini azad etdi. Fransada etirazlar zamanı 667 nəfər saxlanıldı. Belə hörmətli tamaşaçılar, bu saata və bugünə çatdıracağım əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidi ilə salamat qalın. Günaz TV-ni izləməyi unutmayın.